Salam değerli izleyiciler. Yanvar ayının 10'u 2024. yıl saat 20:00'a kadar olan vacib haberleri təqdim edirik. Biraz geniş ama çok vacib, maraqlı haberlerden təşkil olunmuş bir buraxılışdır. Deməli, haber verdiğimiz kimi sabah Gəncədə keçirilməli olan AFFA İcraiyyə Komitəsinin iclası təxirə salınıb. Federasiyadan Qafqazinfo'ya verilən məlumata görə iclas AFFA Prezidenti Rövnə Qabulayevin səhhətinin pisləşməsi səbəbindən təxirə düşüb. Qurumun Mətbuat və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Elnur Məmmədli bildirib ki, tədbirin nə vaxt keçiriləcəyi barədə də məlumat veriləcək. Rövnə Qabulayevin səhhətində problem yarandığı üçün tədbir baş tutmayacaq, çünki özü şəxsən iştirak etmək istəyirdi. Bugün bildirdi ki, Gəncəyə gedə bilməyəcək. Bu barədə AFFA'nın rəsmisi Elnur Məmmədlinin açıqlamasında qeyd olunur. Azərbaycanın sabiq mədəniyyət naziri Əbülfəz Qarayev mərhum əməkdar artist Aygün bəylərə niyə xalq artisti fəxri adı verilməyib sualına çox maraqlı cavab verib. Manşet Aza açıqlamasında keçmiş nazir bildirib ki, Aygün bəylər istedadlı və mənim hörmət etdiyim musiqiçiydi. O, bütün tədbirlərdə fəal iştirak edirdi. Adın verilməsi mənim yadımda deyil, amma mən ona böyük hörmətlə yanaşırdım. Allah ona rəhmət eləsin. Ona xalq artisti adının verilməsinə gəldikdə hər şeyin qanunu və vaxtı var. Mən ona hansı ad verməliydim ki, ona əməkdar artist adı verilmişdi. Xalq artisti adının verilməsi üçün müəyyən vaxt keçməli idi. Bir ad alandan sonra ikinci ad almaq üçün zaman keçməlidir. Onun da yəqin ki, hansısa səbəbləri olub. Bu arada diqqətinizə çatdıraq ki, Aygün bəylər 2002-ci ildə əməkdar artist fəxri adını almışdı. 2020-ci ilə qədər isə Əbülfəz Qarayev deməli nazir idi və 18 il müddətində yəqin ki, Aygün bəylərə xalq artisti fəxri adının verilməyinin hələ vaxtı deyilmiş. Halbuki Azərbaycanda bir il, il yarımdan sonra fəxri ad alan nə qədər sənətçilər olub. Dövlət yol polisi əhaliyə müraciət eləyib. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi hava şəraiti ilə bağlı piyadalara müraciət edib, müraciətdə deyilir ki, hazırda mövsümlə əlaqədar havanın tez qaralması, əsasən yağışlı, çiskinli olması digər hərəkət iştirakçıları kimi piyadalar üçün də bir sıra çətinliklər yaradır və deməli, həmçinin müraciət olunur ki, bəzən qar və yağış səbəbindən səkilərin, piyada keçidlərinin, onların konstruksiya elementlərinin sürüşkənliyi yaxud yağmurlu havalarda intizamsız sürücülərin yolun ən müdafiəsiz iştirakçısı olan piyadalara qarşı məsuliyyətsiz davranışı piyadalar üçün əlavə çətinliklər yaradır və Baş Dövlət Yol Polisi İdarəsi bir daha piyadalara müraciət edərək onları hazırda ölkə ərazisində hökm sürən qeyri-sabit hava şəraitində öz həyat və sağlamlıqlarına qarşı daha diqqətli olmağa və sadalanan xüsusatları nəzərə alaraq yol hərəkəti qaydalarına sözsüz əməl etməyə çağırır. Və növbəti bir məlumat isə dəyərli izləyicilər, deməli rayonlarımıza qar yağıb, bax bu məlumatı da çatdıraq, Milli Hidrometeorologiya Xidmətindən verilən məlumatdır. Deməli bir sıra bölgələrimizə qar yağıb, həmçinin Şəki, Quba, Oğuz, Xaltan, Daşkəsən, Lerik, Göygöl, Qax, Hacıqabul, Şamaxı bu ərazilərdə duman müşahidə olunub və bundan başqa Quba, Qobustan, Yevlax, Kürdəmir, Şamaxı, Beyləqan, Gədəbəy, Hacıqabul, Mingəçevir, Naftalan, Şəmkir, Sabirabad və bir sıra bax bu bölgələrdə isə deməli yağış. Deməli havanın temperaturu Bakı və Abşeron yarımadasında eləcə də Aran rayonlarında 4 dərəcəyə qədər isti, Naxçıvanda 2-8 dərəcə isti, dağlıq rayonlarda 0 dərəcəyə yaxın, yüksək dağlıq ərazilərdə isə 5 dərəcəyə qədər şaxta qeydə alınıb. Azərbaycan milli komandasının futbolçusu Ramil Şeydayev bundan sonra Türkiyə 1-ci liqasında mübarizə aparan Kocaelispor'un formasını geyinəcək. Artıq tərəflər razılaşıblar. İl yarımlıq müqavilə imzalanıb. Kocaelispor əvvəlcə Neftçinin kapitanı Emin Mahmudov istəyib, amma maddi səbəblərdən bu transfer belə deyək baş tutmayıb. İtaliya millisinin sabiq üzvü Leonardo Bonucci isə Fənərbaxçada çıxış eləyəcək və artıq burada da tərəflər razılaşıblar. Qeyd edək ki, Bonucci hazırda Almaniyanın Union Berlin komandasında çıxış eləyir. Biraz sonra sizə bir foto təqdim eləyəcəm. Bir neçə gün öncə sosial şəbəkələrdə müzakirə olunurdu. Amma ondan əvvəl qeyd edeyim. Oğuzlu avtomobillər toqquşub. Vaz 2106 və 07 markalı avtomobillər. Və deməli bir neçə nəfər xəsarət alıb.
Bak belə bir məlumat var və bundan başqa digər. Deməli, Dövlət Sərhəd Xidmətinin generalının bacısı oğlu qız qaçırıb və adamı həbs ediblər. Yəni mənim üçün əslində çox qəribə gəldi bu xəbər, həm də xoş bir xəbərdir o mənada ki, yəni artıq Azərbaycanda da belə deyək də qanun çərçivəsində məsələlər daha çox əksini tapmağa başlayır. Yəni qanunun icrası baxımından Dövlət Sərhəd Xidmətinin generalı Agil Babayevin bacısı oğlu Ümid Aydınoğlu Aydınov qız qaçırdığı üçün həbs olunub. Unikalın məlumatına görə əslən Şəki rayonundan olan Ümid Aydınov dostu ilə birgə Qaxda evlənmə məqsədi ilə Abdullayevanı qaçırıb, ancaq qız evi şikayət eləyib. Ümid Aydınoğlu Aydınov və Elvin Nemətoğlu Həmidov barəsində Cinayət Məcəlləsinin 144.2.3 adam oğurluğu, bir qrup şəxs qabaqcadan əlbir olan bir qrup şəxs və mütəşəkkil dəstə və ya cinayətkar birlik, bax belə tərəfindən törədildikdə və 149.1 zorlama, deməli bu maddələrlə ittiham olunub və Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə hər iki şəxs azadlıqdan məhrum edilib. Məhkəmə Ümid Aydınova 7 il həbs cəzası verib. Qeyd edək ki, general-mayor Agil İnşallah oğlu Babayev Dövlət Sərhəd Xidmətinin Xudad Sərhəd Dəstəsinin rəisi olub. Və həmin fotonu təqdim edirəm. Yəqin ki, bax bu şəkili neçə gündür, bu görüntüləri neçə günlərdir sosial şəbəkədə görürsüz. Deməli, Daxili İşlər Nazirliyi 18 yaşlı qızın zorla ərə verilməsi ilə bağlı yayılmış görüntülərə münasibət bildirilib və Nazirliyin mətbuat xidməti qeyd edib ki, hadisə 2022-ci ilin dekabrında rayonlardan birində baş verib. Toy mərasimində gəlin köçən xanımla bağlı sosial şəbəkələrdə yayılan görüntülər araşdırılıb, müəyyən edilib ki, toy mərasimi deməli tərəflər arasında, daha doğrusu yaranan mübahisə yaranıb və mübahisəyə səbəb 18 yaşlı xanımın məcburi evləndirilməsi, nikaha daxil edilməsi yox, məişət xarakterli anlaşılmazlıq olub. Həmin anlaşılmazlıqla bağlı da hər hansı hüquqa zidd hal yaxud da kriminal tərkib müəyyən edilməyib və bu görüntülər yadınızdadırsa, yəni hər kəs tərəfindən paylaşılırdı və artıq belə deyək, Nazirlik bu məsələyə rəsmi münasibət bildirdi. Axşam saatlarında YouTube kanalımızda canlı yayınımız olacaq, dəyərli izləyicilər. Hər kəsi dəvət edirəm. Pensiya, sosial yardım və digər məsələlərlə bağlı qalan suallarımız var idi gün ərzində, onları da cavablayacağıq. Bizim bax bu TikTok səhifəmizin aşağısında görürsünüz YouTube keçidimiz var. Qırmızı görürsünüz YouTube. Onun üstünə vururuq və keçirik YouTube kanalımıza. Buradan da abunə olandan sonra canlı yayınımızı izləyə bilərsiniz. Və həmçinin də TikTok səhifəmizi də buradakı plus düyməsinə toxunmaqla izləmiş olursunuz. Gün ərzində 5, bəzən 10, bəzən 3 xəbər paylaşırıq. Belə deyək, ölkədə və dünyada baş verənləri. Və istəyərdim ki, hər kəs bizi izləsin. Məlumatlansın ki, növbəti belə deyək, başqa suallar yaranmasın. Bəzən görürsən canlıda bir saat əvvəl, 10 dəqiqə əvvəl paylaşdığımız ya 2 gün əvvəl paylaşdığımız xəbərin sualını verirlər. Niyə? Çünki izlənilməyib. Belə, dəyərli izləyicilər, hələlik növbəti xəbər buraxılışlarında görüşərik, sağlıqla qalın.